Nizami adına Daşkent Dövlət Pedagoji Universitetində Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Heydər Əliyev Azərbaycan və Özbəkistan arasındakı dostluq və strateji tərəfdaşlıq münasibətlərinin banisi adlı beynəlxalq konferans keçirilib. Tədbir iştirakçıları ilk öncə Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən təşkil olunmuş Heydər Əliyevə ait foto və nəşr sərgisi ilə tanış olublar. Sonra beynəlxalq konferansı giriş sözü ilə açan Nizami adına Daşkent Dövlət Pedagoji Universitetinin rektoru Profesör Abdülqaffar Qırğızbayev Heydər Əliyev şəxsiyyətinin böyüklüyündən söz açıb, onun təkcə Azərbaycan üçün deyil, Özbəkistan üçün də çox böyük və dəyərli şəxsiyyət olduğunu bildirib. Heydər Əliyev Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov, Heydər Əliyev şəxsiyyəti Özbəkistanla dövlətlərarası əlaqələrin və əməkdaşlığın qurulmasında və inkişafında xidmətlərini qeyd edib. Digər çıxış edənlər Heydər Əliyevin Azərbaycanın dövlətçilik tarixində, ictimai-siyasi həyatında, daxili-xarici siyasətində, mədəniyyətində, elmində, dövlətlərimiz arasındakı münasibətlərdə müstəsna xidmətlərinə dair məruzələr ediblər. Konfransın əsas məqsədi ölkələrimiz arasında Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev tərəfindən təməli qoyulan dostluq münasibətlərini, Özbəkistan-Azərbaycan arasında əlaqələrin bundan sonra da möhkəmlənməsini çatdırmaqdır. Düşünürəm ki, bu cür görüşlər, bu cür tədbirlər iki ölkə arasında münasibətləri daha da yaxınlaşdırır. Bir-birimizin tarixi və ənənələri ilə tanış olmağa kömək edir. Bu konferensiyada Azərbaycan dövlətinin gözdə görünən konferans gənclərin elmi olan həvəsini daha da artırır. Belə vacib tədbirlərin keçirilməsi iki türk xalqı arasında qarşılıqlı əməkdaşlıq və əlaqələri daha da möhkəmləndirir. Qatnaşdı. Konferensiya yoxlarda elmə çanqoqluq kəbulğan istiyoqnu yana da gücləndirdi. Bədii hissə ilə davam edən tədbirdə Azərbaycan və Özbəkistanın xalq artisti Gülyanaq Məmmədova milli musiqilərimiz və populyar özbək musiqilərini ifa edib. Nizami adına Daşkent Dövlət Pedagoji Universitetinin Altun Miras Ansamblının çıxışları da maraqla qarşılanıb.